Salam hörmətli izləyicilərimiz. Bu günlər isə Xırdalan sahəsi 73 kvadrat olan qəşəng təmirli, mətbəx mebeli yığılmış bir mənzil təqdim etməyə gəlmişik. Evimizin qiyməti öncədən elə deyim 127 min manatdır. Gəlin sizə giriş qapısını göstərim. Qəşəng bir proyekt verib ev yiyəsi. Giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə gözəl bir dəhliz açılır. Dəhlizdən gördüyünüz kimi sağ tərəfdə qəşəng bir boşluq var. İstəsəz şkaf kimi də yığdırıb ya da qarderob kimi yığdıra bilərsiniz. Hamam otağını göstərim. Ev yiyəsi çox zərif, qəşəng rənglərdən istifadə edib hamam otağında. Yataq otağını sizə göstərdim. Yataq otağından balkona keçid var. Mətbəxdən də balkona keçid var. Hörmətli izləyicilərimiz, baxın, bu da qəşəng mətbəximizdir. Mətbəx mebeli də yığılıb. Mənzilimizin mərtəbəsi də idealdır. 12-ci mərtəbədə yerləşir. Qonaq otağını sizə göstərirəm. Belə qəşəng gözəl qonaq otağımız var. Və qonaq otağımızdan digər yataq otağına belə bir keçid var. Kupçu əldədir. Dövlət tərəfdən əgər sizə ipoteka ayrılıbsa, bank tərəfdən buyurub zəng eləyib gəlib baxa bilərsiniz. Tam yeni təmir, yaşayış olmayan bir mənzildir. Aboyların da hər bir rənglər çox qəşəng, zərif seçilib. Bugün gəlin baxın. Bugünə bu qədər, sağ olun.